Hər kəsə salam. Əsnadın minik ad günü vloquna xoş gəlmisiniz. Prenses də gəldi gördüyünüz kimi. Biz Əsnadın ad gününü Lənkərandakı daimi məkanımız olan Palm Beach-də keçirtməyi qərarlaşdırdıq. Çünki buranın həm səliqəsi, həm mənzərəsi, həm yeməklərin dadı, həm də qiymətləri çox münasibdir. Şəhriyarın bacısı gələn kimi Əsnaddan sonra mənim də hədiyyəmi təqdim elədi. Bilmirəm niyə bu gün mən də hədiyyə aldım. Mamamı da eyni qolbaqdan alıb. Bir də belə bir bloknot alıb. Deyir sən mənim uşaq ruhlu qızımsan. Mənim balalarımla bir yerdə böyüyən, çox sağ olsun. Yedik, içdik, sonra keçdik tortumuzu üfürdük. Bizim üçün çox gözəl bir gün oldu. Əsnad hədiyyəni birdən bəyənməzdi. O qədər stres keçirdirdim ki, dəhşət. Amma özünüz reaksiyasına baxın da, çox bəyəndi, çox sevindim. Kimlər bura gəlmək istəyirsə, məkanın əlaqə nömrəsini yazsın, şəxsi də göndərim. Bizə xoş istirahətlər, sizə xoş izləmələr.